Salam, hər vaxtınız xeyir uşaqlar. Burada ekrana Deməli, əziz tələbələr, keçən dəfə sizin üçün artıq lövhə gətirdim YouTube'a ki, daha yaxşı izləyə bilərsiniz testləri və daha yaxşı olasınız. Ona görə də bu testləri işləyəndə diqqətli olmalı. Biz keçən dəfə baxmışdıq, sadəcə sizi bəzi yazdıqca və görmürəm. Hamı gəlsin, neçə nəfər var bilmirəm, hal-hazırda necə baxırlar onu da bilmirəm. Mən sizə keçən dəfə biz 50-dən 100-ə qədər olan hissəni izahına baxmışdıq, düzdür. Kim işlədi sonradan bu bölməni? Hal-hazırda neçə nəfər var görmürəm. Yaxşı, başlayaq. Yəqin ki, 12 nəfəri. Mən salam, xoş gəldiniz uşaqlar. Söz verdiyim kimi. Əvvəlcə deyin, görüm, lövhəmizi bəyəndiniz. Sizə bir ürək çəkim, ondan sonra motivasiyamız bol başlayaq. Nuranə mənim də sırf bu lövhədən deyil, o şəkil olaraq istifadə edib, mən proqram olaraq yükləmişəm. 18 olduq. Bəli, çox sağ olun. Qırmızı ürək də var burada. İstədim ki, biraz düzün, Nuranə mənim də görəndən sonra ağlıma gəldi. Mən proqram olaraq yüklədim. İstədim ki, biraz belə, yəni, məktəb təsiri bağışlasın sizi. Yaxşı, başlayaq. Biz keçən dəfə 100-ə qədər baxmışdıq, ona görə 101-ci suala baxırıq. 101-ci sualda bizdən istəyir ki, kök, 2 leksik və 1 qrammatik şəkilçidə. Düzgün cavabımız olacaq, yebəndi, təmizləndi sözüdür, təmiz sözün köküdür, təmizləndi. Bir də uşaqlar, testinizi qarşınıza qoyun. Səhifə 81, söz yaradıcılığı bölməsi. Təmiz sözün köküdür, təmizlən. Mən sizə bundan öncəki dərslərdə də demişdim. Lənənləndə diqqətli oluruq. Parçalaya biliriksə parçalayacaq. Yox, bilmiriksə parçalamırıq. Təmizlə, leksik, təmizlən, leksik, təmizləndi, qrammatik, şəkilçidə. Düzgün cavabımız olacaq yebəndi. Keçək növbəti sualımıza, 102-ci sualımıza. Ekrandakı, bilmirəm, mən də çözə bilməmişəm ki, necə eləyəsiz, görməyəsiz. 102-ci sualımıza keçirik. İkinci sualımızda birinci, bəli, Azərbaycan dili birinci toplu, səhifə 81. 102-ci sualımızda ayaqlanıbdır sözüdür. Ayaqlanıbdır. Mən bütün siniflərə keçirəm, adətən 8-dən yuxarı, yəni 8 və yuxarı. Ayaq sözün köküdür uşaqlar. Ayaqla leksik, ayaqlan leksik, ıb keçmiş zamanın şəkilçisidir qrammatik, dır isə qrammatik şəkilçidir. Təzə topludur, bəli uşaqlar, təzə toplumuzda söz yaradıcılığı səhifə soyğunçuluqdan sözüdür. Soyğunçuluq yerləşmədi söz. Soyğunçuluqdan. Soy sözün kökü soyğun, ümumiyyətcə qınğının leksik şəkilçidir. Soyğunçu leksikdir. Luq leksik şəkilçidir. Diqqətli oluruq. Soyğunçuluqdan, dan isə qrammatik şəkilçidir. Bir də uşaqlar, topluları hal-hazırda almağa çətinlik kimlər ki çəkir? Dimin verdiyi məlumata görə onlayn satışa başlanılıb və onlayn satışdan siz vəsaitləri onlayn ala bilərsiniz, yəni evinizə çatdırılma olacaq. Bilmirəm, köhnə toplu ilə sualların nömrələrində fərq var mı, yoxdur, amma mənim izah elədiyim yeni topludadır. Müəllim görsəməyin, sənfə canlı söhbət hissəsində yazısından çıxın.
Bilmirəm axı necə çıxırlar. Hə, amma sizinki, onda sizin yazdıqlarınızı görməyəcəm. Yaxşı, eyb yox, ən azından yazdıqlarınızı oxuyuram. Bu qədər aydındır uşaqlar, çünki silim, dərsimizi davam edək. Aha, davam edək uşaqlar, lövhəni sildik. Keçirik 104-cü sualımıza. 104-cü sualımızdan bizdən iki leksik və ilan sözü istəyir. 104-cü sualımızda. Biraz səliqəsiz yazıram, üzürlü sayın. Çünki telefonun ekranında nə qədər səliqəli yazmalı olarsa o qədər. İstəklilər imiz. Deməli, düzgün cavabımız bu olacaq. Çünki istə sözün köküdür. İstək leksik, istəkli leksik, lər qrammatik, imiz isə qrammatik şəkilçidir. Aydındır uşaqlar. Səhifə 81. Keçdik 105-ci sualımıza. 105-ci sualımızda bizdən istəyir birinin tərkibində səhv yol verilmişdir. Yerləşdirildi sözüdür uşaqlar. Yerləşdirildi. Yaxşı uşaqlar, mən indi onda sizin rəylərinizi hələ ki bağlayıram. Görün, siz rəy yazarsınız. Dəqiqə görüm, evdəkilərdən baxım, görüm, rəy yazmalı olur. Hə, siz rəy yaza bilirsiniz. Siz rəylərinizi yazmayın istəyirsinizsə, hələ dayanın, çünki görmürəm onsuz da. Mən izah edim, bitirim. Dərsin sonunda həmişə olduğu kimi 5-10 dəqiqə suallarınızı verərsiniz, davam edərik. Öz suallarınızı isə bir-biriniz cavab verə bilərsiniz, yəni səhifə neçədədir və s. Son dəfə deyirəm, səhifə 81, birinci hissə toplu söz yaradıcılığı bölməsi. 1-dən 50-yə qədər bir dəfə izah etmişik, 50-dən 100-ə qədər bir dəfə izah etmişik, 100-dən 150-yə qədər isə bir dəfə. Keçirdim. Amma 105-ci sualda A bəndində deyir ki, bir kök, 4 leksik, amma səhvdir. Yəni, bizdən səhv istəyirdi, səhv variantı budur. 106-cı sualımıza keçirik. 106-cı sualımızda dəyişdirmərik. Dəyişdirmərik. Mən görmürəm uşaqlar sizin yazdıqlarınızı, ona görə də yazmayın. Dəyiş sözün kökü, dəyişdir leksik, m inkarlıq şəkilçisidir, r zaman şəkilçisi, x isə şəxs şəkilçisidir. Deməli, bir kök, kök, bir leksik, üç qrammatik şəkilçi oldu. Kiminsə qeydi varsa tez götürsün, lövhəni silirik. Uşaqlar, mən də sizindən çağırım, kim gəlib lövhəni silər? Yəni, fikirləşdim ki, məktəb mühitini ancaq bu halda sizin yadınıza salıb biraz xoş təsir bağışlaya bilərəm. Lövhəni silirik uşaqlar, üstüm başım toz olacaq indi. 107-ci sualımıza keçirik. 107-ci sualımızda bizdən alınmır sözünü istəyir. Alınmır. Ümumiyyəcə, mır olan şəkilçi sözlərdə mır olan da leksikdir. M inkarlıq, ır isə zaman şəkilçisidir. Keçdik 108-ci sualımıza. 108-i bir dəqiqə mən də kitabdan vərəqi çevirim. Hamınız testinizi qarşınıza qoyun uşaqlar. Yazmayın heç nə. Kim istəyirsə, kim həqiqətən öyrənmək istəyirsə, axıra qədər qalsın. Axırda izah edəcəm suallarınızı, kənar bir əlavə suallarınız olarsa. 108-ci sualda bir leksik və bir qrammatik şəkilçi istəyir bizdən. Deməli, olacaq. Burada olacaq, deməli, inatçılsınız sözü. İnatçılsınız. İnat sözün köküdür. İnatçıl leksik şəkilçidir, sınız isə qrammatik şəkilçidir. Bizdən də bir leksik, bir qrammatik şəkilçini istəyir yebəndi. Mən suallara, yəni ayrıca belə başlamıram da, yəni siz... ...dırıcı deyil, andı, yəni çoxdankidir.
Demek sözün kökü olacak çoxu. Çoxdankıdır. Çox sözün köküdür. Çoxdan leksik, kü leksik, dır isə qrammatik şəkilçidir. 110-cu sualda 2 leksik, 2 qrammatik. Hazır lan mış dır. Hazır sözün köküdür. Hazırla leksik, hazırlan leksik, mış gramatik, dır isə gramatik, şəkilçidir. 2 leksik, 2 gramatik, düzgün cevab olur yebəndi bu sualda. Lövhəni silirik, kimisə qeydi varsa dərhal götürsün. Yoxdursa silək, keçsin. Keçirik 111-ci sualımıza. Yəhərlənmişdir. Yəhərlənmişdir. Yəhər sözün köküdür. Yəhərlə leksik, yəhərlən leksik, miş qrammatik, dir isə qrammatik şəkilçidir. 112-ci sualımıza baxırıq. Baxmıram. Burada bir-bir daha demirəm də hansı şəkilçilər leksikdir, hansılar qrammatikdir. Çünki biz bunlardan dəfələrindən danışmışıq. Bax sözün kökü m inkarlıqdır, qrammatik, ır zaman, am isə qrammatik şəkilçidir. Keçirik 13-cü. Yenə də bizdən istəyir kök 2 leksik 1 qrammatik. Heyvandarlıqda söz olacaq. Heyvandarlıqda. Heyvan sözün köküdür. Heyvandar leksikdir. Lıq leksik. Da isə qrammatik şəkilçidir. 14-cü sualımızda unutqanlığımızdan sözündə unutqanlığımızdan. Unut sözün köküdür. Unutqan leksik, unutqanlıq leksik, ımız qrammatik, dan isə qrammatik şəkilçidir. 15-ci sualımızda çalışarsınız qrammatik şəkilçidir. Çal deyil sözün kökü. Diqqətli olun. Çalışarsınız. Qeyd edirik və daha sonra isə lövhəmizi təbii ki silirik. 16-cı sualımıza baxırıq. Başladıq. Baş sözün köküdür. Başla leksik, d qrammatik, q isə qrammatik şəkildir. D görəndə sevinclə olub hamısı qrammatik götürmüyor uşaqlar. Parçalayırıq. Belə olmaz. Parçalayacaqsınız. 17. Kök 2 leksik 1 qrammatik. Yorğunluğun. Yor sözün köküdür. Yorğun leksikdir. Yorğunluq leksikdir. Un qrammatikdir. 2 leksik 1 qrammatik. Düzgün cavab C bəndi. 18-ci suala baxırıq. Dağılışdıq. Ümumiyyətcə dağıldı sözlərində diqqətli olun. Sözün kökü dağ deyil. Dağıl, dağılış, dağılışdı qrammatik, qı isə qrammatik şəkilçidir. 19-cu suala baxırıq. Göyərtilərdən sözündə. Göyərtilərdən. Göy sözün köküdür. Göydən yaranır göyər leksimatik. Dən isə qrammatik şəkil. Irdı, ardı. Keçən dəfə də demişdi. Dır şəkilçilərindən sonra. Əgər maqmək şəkilçisi artıra bilirsinizsə, o sözü leksik şəkilçili söz götürəcəksiniz. Sonra
120. sualımızda bizden deyir ki, hansında deyir sözün tərkibi düzgün verilməmişdir? Bir leksik, bir qrammatik, bir leksik, bir qrammatik. İşte. Deməli, burada biz baxıq bir-bir sözlərin təhlilinə baxmalıq 120-ci sualınızda. 120-ci sualda hamısını mən təhlilini yaza bilmirəm. Ona görə də ancaq sizə düzgün cavabın təhlilini yazacağım və ona əsasən də tapa biləcəksiniz cavabı. Deməli, çəkilişdə sözündə çək sözün köküdür. Çəkil. Çekiliş. Də isə qrammatikdir. Çünki burada il, iş şəkilçiləri sözün mənasını dəyişir deyənə. Onlar leksik şəkilçilərdir. Də isə qrammatik şəkilçidir. Lövhəni silək uşaqlar. Keçdik 121-ci suala. Yəni 21 yazıram bura artıq sizin üçün. Oxşarlıqlar sözündə. Oxşarlıqlar. Oxşa sözün, oxşamaq yəni ki, məsələn, nəyəsə oxşamaq oradan götürülür sözün içində, onu bilərsiniz. Yəni, oxşayan sözün kökü nədirsə, şəkilçi ilə onun arasında mütləq əlaqə qurulmalıdır. Əlaqə qurulmasa, onda yanlış olacaq. Oxşar, leksik, lıq, leksik, lar isə qrammatik şəkilçidir. Sonra bitişmişdir sözün 22-ci sualımızda. Bitişmişdir. Diqqətli olmalıyıq ki, sözün kökü nədir? Bit sözün köküdür. Dir də var burada. Bitişdirmişdir. Bit sözün köküdür. Bitdən bitiş, bitişdir, miş qrammatik, dir isə qrammatik şəkilçidir. 23-cü sualımızda qaldırıcılardan. Qaldır sözün köküdür. Icı leksik, lar qrammatik, dan isə qrammatik şəkilçidir. Deməli, bir leksik, iki qrammatik variantlara baxsaq, ye uyğun gəlir, ye bəndir. Hamısını yazmıram, bəzən yadıma düşəndə. 24-cü sualımızda əsəbləşdirdin. Əsəbləşdirdin. Əsəb sözün köküdür. Əsəbi leksik, əsəbiləşi leksik, əsəbiləşdirmək olduğuna görə leksik, di qrammatik, n isə qrammatikdir. 25-ci sualımıza baxırıq. Kök, bir leksik, iki, kök, iki leksik bizdən istəyir. Kök, iki leksik və bir qrammatik şəkilçidən ibarət mücərrəd mənalı ismi istəyir. Birincisi, burada konkretləri ata bilərsiniz 125-ci sualda. Süpürgəçi konkretdir, getdi. Könüllü, biçinci, bunlar konkretdir. Gözəllikdən sözü və vəfasızlıqdır sözü arasında qalırsınız. Gözəllikdən sözünə lik leksikdən, qrammatik, bir leksik, bir qrammatik olur. Amma vəfəni keçirik növbəti sualımızda. Çoxdan kilardan sözündə 126-cı sualımızda. Az qalıb əziz tələbələr bitiririk. Çoxdan kılar. Dan çox maraqlı nə yazırsınız orada? Çox sözün kökü, dan leksik, kı leksik, lar qrammatik, dan isə qrammatikdir. 27. Qocalmaz, yox, suvaqçılarımızdan, suvaqçılarımız. Bunu da o formada təhlil edə bilərsiniz. Çox rahatdır. İki leksik, iki qrammatik olacaq suvaqçılarımız. Suvaqçılarımız.
Su, suvaqçılar, qrammatik, ımız, qrammatik. 28-ci sualımızda qocalmazsan. Qocalmazsan. Qoca sözün köküdür. Qocal leksik. M inkarlıq şəkilçisidir. Az burada bilirsiniz nədir? Ar ərqə gələcək zamanın samiti z-ya keçir inkarda. Qrammatik, san, qrammatik. 29-cu sual. Dincəlmirəm. Dinləmirəm. Din deyil sözün kökü. Çünki dinlə dinlənin əlaqəsi yoxdur. M inkar, zaman, əmsə şəxs, qrammatik. Və 30-cu sualımıza baxırıq. Kök 2 leksik və 1 qrammatik sxeminə uyğun gələn. 2 leksik, 1 qrammatik. Baxaq, könüllülük, məktəblilər. Yaralılar sözüdür. Bu olmadı. Yaralılar isə qrammatik şəkilçidir. Və növbəti suallarınızı keçirik. 30-a qədər gəldik. 31. 2 leksik, 2 qrammatik. 31-ci sualda olacaq. Soyuqlamışam. Soyu sözün köküdür. Soyuq leksik, soyuqla leksik, mış qrammatik, am qrammatik. 32-ci sualda bizdən nə istəyir? İndi kök 2 leksik və 1 qrammatika əməkdaşlıqdan düzgün gələcək. Əməkdaş. Bax, getdi. Daha qayıtmır. Nəsə də, axır ki 32-ni yazmışdıq. 32 əməkdaşlıqdan. Əmək sözün kökü, əməkdaş leksik, lıq leksik, dan isə qrammatik şəkilçidir. 33. Ucalmışsınız sözündə. Uca sözün kökü, ucal leksik, mış qrammatik, sınız qrammatik. 34. Bizdə 134-cü sualımızda 2 leksik, 2 qrammatik istəyir. Döşə, döşək, döşəkçədədir. Döşəkçədədir sözüdür. Döşəkçədədir. Döşə sözün köküdür. Döşək leksik, döşəkçə leksik, də qrammatik, dir isə qrammatik şəkilçidir. 35-ci suala baxırıq. Salamlaşırıq. Salam sözün köküdür. Salamla, salamlar, ırk qrammatik, ıqsə qrammatik şəkilçidir. İndi baxım rəylərə görüm. Kəsilmişdir canlı yayımda. Bəli uşaqlar. Əvvəlki yazdıqlarınızı rəylərinizi təəssüf ki. Bir 5 dəqiqə fasilə eləyim, yoruldum. Dıq şəkilçisində uşaqlar yadınızda saxlayın. D keçmiş zamanı, q isə şəxs xəbərli şəkilçisidir. Yəni, d şəkilçisini heç vaxt bütövlükdə təhlil eləməyin.
127-ci suala dərsdən sonra bir də baxaram. Nəsə belə sualınız varsa verin, ümumi davam edək yoxsa. 22 nəfər var. Yəni çox azdır da uşaqlar, yəni kanalda. Suvaq götürmədik ki uşaqlar, suvaq sözündən yaranır. Yaxşı, davam edək uşaqlar. Baxaram, 127-ci sual ola bilər, fikrimdən də yayılmış ola bilər nəsə. Mən yenidən dərsdən sonra qeyd edirəm kitaba. Sonra isə baxarıq. Lıq qrammatik şəkildir, yox, lıq leksikdir. Mən 126-nı usta S demişəm də. İçəri sözü məncə düzəltmə olar. Sadəcə o sözlər biraz mübahisəli olur sizdə. Onlar sizə düşən deyil də içəri Pərviz Şıxverdiyev. Niyə siz o sözlər biraz tarixən qədimdir. Yəni sadə götürə də bilmirik belə də. Ona görə o sözləri mən dəqiqləşdirib ayrıca bir izahını sizə verəcəm ki, niyə sadədir, niyə düzəlir. Mənə görə o məncə düzəltmədi, amma səhv etmiş də ola bilərəm yəni. Döşəkçənin sözünü biz keçən dəfə biz demişik keçən dəfəki videoda. Bir də məsələn, çaydan stolun üstündə idi. Çaydan. Nədən? Nədən demirik ki? Nə? Çaydan. Onda çaydan burada leksik olur. Çünki sözün mənasını dəyişir. Yox, əgər desək ki, çaydan keçdik. Nədən keçdik? Hə, onda dan qrammatik. Əgər nədən sualını verirsinizsə, məsəl üçün çoxdan ki, nədən ki demirsiniz ki, nə zaman ki? Onda da leksik olacaq. Mazı birlikdə götürə bilmərik uşaqlar. Maz şəkilçisini biz niyə demirəm bunları? Çünki bundan öncəki videolarımızda biz danışmışıq. Məsəl üçün gödəkçənin sözüdür, döşəkçədir, nə bilim bu kimi sözlərdə. Maz şəkilçisini götürə bilmirik. Şəkilçimiz bütöv yoxdur. İkincisi, M inkarlıq şəkilçisidir. Bu zaman şəkilçisidir. Sadəcə, məsələn, gələr sözü qeyri-qəti. Hamısını silək. Gələr sözü qeyri-qəti gələcək zamandadır. Düzdür, bu sözü inkar edəndə necə inkar edirsiniz? Gəlməz. Siz qrammatikada keçmişsiniz ki, qeyri-qəti gələcək zamanı inkar edəndə bu R keçir Z-ya. Görürsünüz necə? Bu R Z-ya keçir. Bir dəqiqə uşaqlar. Bunlar sadə sözlərdir, məsələn, yazıcı və s. Təhli bir neçəsinə baxaq. Yazıcı sözün kökü uşaqlar yazdı. Yazırıq ki, yazı yaranır, sonra yazıcı yaranır. Ona görə kök 2 leksik təhlil sxemini götürəcəksiniz. Sonra hə, iki leksik. Ona görə uşaqlar. Niyə bilmirəm? Də, yəni, hətta həqiqətən də çox az canlıya uşaqlar girir. Halbuki biz deyirik ki, dərsi keçək, daha yaxşı olsun dərsimiz. Mən sizə görə əziyyət çəkirəm, halalı da xoşunuz. Amma istəyərdim ki, daha çox insan bizim iştirak eləsin dərsimizdə. Həmcis üzvlər barəsində, həmcis üzvlər dərsində danışacaq.
testin davamına keçəcəyik, bəli. Neçənci sualda qaldıq? Aynur Əliyeva, bəli. Hazırlayıram. Yaza bilərsiniz mənə. Axırda dərsi axıra qədər dinleyin, əlaqə saxlamaq. Səhv etməmişə 136-da qaldıq. 136-cı sualımız biraz uzun tiplidir deyənə. Bunu bizdən istəyir ki, hansı sözlər kök 2 leksik, yəni ümumiyyətcə bizdən kök 2 leksik və 2 qrammatik sxeminə uyğun olsun. Burada bir-bir sözlərə istəklilər imiş. Birinci sözü götürə bilərsiniz. İstəklilərimiz. Boğazım ağrıyır uşaqlar, ona görə çox danışa bilmirəm əlavə. İstəklilərimiz. İstə sözün köküdür. İstək leksik, istəkli leksik, lər qrammatik, imiz qrammatik. Baxırıq ki, hansı xəmi ödədi. Biri götürə bilərik. Sonra baxırıq dördüncüyə. Sön. Bugün 150-yə qədər. İndi yenə də mən rəyləri bağlayıram, çünki yaza bilmirəm. 150-dən sonra açacağım. Siz də yazmayın. Yəni, yazsanız belə cavab verməyəcəm. Olsun, uşaqlar da dərsə baxırlar. Hələ ki, heç kəs rəy yazmasın. Dördüncü sualımıza baxırıq. Daha doğrusu 136-cı sualın. Səhifə 83-ə baxırıq uşaqlar. Kim hamı gelsin, testini götürsün və qoysun qarşısına. Bu ilin günün bu vaxtı mən başa düşmürəm ki, siz necə testləriniz yoxdur. Deməli, 136-da açıq dirəmi seçmə tipli testlərdəndir. Ona görə 4-ü də götürə bilərik. Sönük, ləşmiş, mişdir. Sön sözün köküdür. Sönük leksik, ləş leksik, miş qrammatik, dir qrammatik və 5-ci sözünə bax. 5-ci də götürə bilərik. Soyuqlamışdır. Soyu sözün köküdür. Soyuq leksik, soyuqla leksik, mış qrammatik, dır isə qrammatik şəkilçidir. Düzgün cavabımız olacaq bəndi. Yəni 2 leksik, 2 qrammatik sxeminə uyğun gələn. Sus, 7-ci sual bizdən istəyir ki, səhvi tapmağımızı istəyir. A bəndi səhv verilib, çünki rastlaşırıq sözünü təhlil eləsək, rastlaşırıq və digər var. Bir dəqiqə, digərlərinə də baxam, tələsməyim gəlməyəcək baxışlarımdan. A, yox, rastlaşırıq düzdür. Burada bir kök, bir leksik, iki qrammatik. Bu sxem düzdür. Rast, rastlaş, qrammatik, qrammatik. Burada səhv olan bu deyil. Yəni, bu düzdür. Bizdən səhv istəyir. Səhv C bəndidir. Çünki niyə? Baxış. Qoyun yazım. Baxışlar rondan. Bax sözün köküdür. Baxış leksik, lar qrammatik, qrammatik. Dan qrammatik. Burada kök 3 qrammatik verib sizə cavabda. 3 qrammatik leksiki verməyib. Amma əslində leksiki şəkilçi də olmalıydı. Aha, sonra 138-ci sualımızda bizdən istəyir ki, 138. Kök 2 leksik. Yəni şəkilçi var tərkibində. Biz də burada biçincilər sözünü götürə bilərik. Yəni demirə ancaq bu sxemə uyğun gəlsin. Sadəcə deyir ki, bunlar mütləq olsun. Biçincilər. Biç sözün kökü biçin leksik, çi leksik, lər qrammatik. Sonra soyuqluq sözünü götürə bilərik. Tanış sözün kökü, tanış leksik, lı leksik.
Sonra 139. sualımızda bizden 3 kök, 3 leksik, 2 gramatik schemnistir. Aha, yelen cekler imiz. Söz uygun gelir. Ye sözün kökü yeller leksik, yellen leksik, cek leksik, ler gramatik, imiz ise gramatik şekilcidir. 140. sualımıza bakırıq. Yine de kök, 3 leksik ve 2 gramatik sxeminə uygun gelen istəyir. Göğərdilmişdir sözü uygun gelər. Göğərdilmişdir. Bu itin sesine göre özür istedim ama. Göy sözün kökü göyer leksik. D'ını da götürür. Göyer leksik, il leksik. Miş gramatik, dir ise gramatik şekilcidir. Burada dikkatli oluruq. Sonra 141. sualımıza bakırıq. Yine de bizden istedik ki kök, 3 leksik ve 2 gramatik sxemine uyum. Gramatik sözün kökü uşaqlar əldir. Əl sözünün ələ sözüyle əlaqəsi var. Ələmək də əllə yaranır ona görə. Ələ leksik, ələk leksik, ələkçi leksik, lər gramatik, in isə gramatik. 42. sualımıza baxırıq. Bizden ne istiyor? Kök, 3 leksik ve 2 gramatik. Kök, 3 leksik, 2 gramatik. Kaçırtmışlar. Kaçırtırmışlar. Kaçırtdır. Maşlar. Kaç sözün köküdür? Kaçır leksik, kaçırt leksik, dır leksik, mış gramatik, var ise. Üçüncü sualımız. Artık getdikçe sualların çetinlik seviyesi artır. 43. sualımıza. Son 7 sualımız kalıb. Yenə də, aha, burada uşaqlar sizden aslı tərəf istəyir. Aslı tərəf birincisi demeyin ki, bilmirik, keçməmişik vs. İbtidai sinifdən keçilir bu. Aslı tərəf birinci tərəfdir. Yəni söz birləşməsinin birinci tərəfindən söhbət gedir. Bizim istəyir ki, aslı tərəfi kök, kireksik, barışdırıcı, barışdırıcı söz, barışdırıcı. Barış sözün köküdür. Barışdır leksik, ıcı leksik. 44. sualımıza keçirik. Yine de aslı tarafı 2 leksik. Durur. Bir dakika gelirim. Durğunluq. 5 dakika gelirim. Ya uşaqlar bunu izah edeyim. Durğunluq. Gəlin. Dur sözün köküdür. Durğun leksik, durğunluq leksik. 45-ci sual izah edeyim. 2 dəqiqə gəlirəm uşaqlar. Bizdən istəyir ki, yenə də aslı tərəfi kök, 2 leksik şəkilçidən ibarət olsun. Burada da biz götürə bilərik yumşaldıcı. Yumşaldıcı. Yumşal sözün köküdür. Yumşaltı leksik, ıcı leksik. Aziz tələbələr, mən gəlirəm, bunu saxlayıram. Burada bir dəqiqə mən çağırırlar. Gedim, dərhal gəlirəm və 46'da 150'ye qədər suallara baxacaq. Bir də axırda suallarınıza cavab verəcəm. Vərəklərinizi koyacağım təbii ki.
Və gəldim uşaqlar. Gözlətdiyim üçün üzrü sayan kim ki səbirlə gözlədi. Çox sağ olun. Baxım görüm nə yazmışsınız. Yazdıqlarınız görünmür. Gərək nəsə yazasınız ki görünsün. Siz nəsə yazın uşaqlar görüm. Uşaqlar, eşidirsiniz məni? Aha, deməli, yəqin ki səsim gəlir sizə. Aha, davam edək. Son 4 saat, 5 sualımız qaldı. Yumuşa sözü yoxdur uşaqlar. Ve son suallarımıza baxaq. 146-cı sualda 2 leksik, 1 qrammatik və mücərrəd mənalı sözü istəyir bizdən. Qələmi itirdim. Aha, 46-cı sualda dediyimiz kimi 2 leksik, 1 qrammatik. Dönüklükdən söz olacaq. Dönüklükdən. Dön sözün köküdür. Dönük leksik, dönüklük leksik, dən isə qrammatik şəkildir. 47-ci sualımıza baxırıq. Kök 2 leksik və 1 qrammatik. 1 qrammatik və mücərrəd mənalı söz istəyir bizdən, unutmamalıyıq. Burada biz götürə bilərik yuxusuzluqdan sözünü. Yuxusuzluqdan. Yuxu sözün köküdür, yuxusuz leksik, luq leksik, dan isə qrammatik şəkildir. 48-ci sualımıza keçirik. 48-ci sualımızda isə feilin bizdən istəyir ki, şəkər buralar naxışlanmışdır sözündə bizdən feilin, yəni naxışlanmışdır sözünün təhlil sxemini istəyir, ona diqqətli olmalı. Hə, düz baxmışıq. Naxışlanmışdır. Naxışlanmışdır. Naxış sözün köküdür. Naxışılan, mış qrammatikdir, qrammatik. 49-cu sualımıza baxırıq. Kirayələnmişdir. Yenə də bizdən deyir ki, mənzil kirayələnmişdir. Feilin bizdən təhlil sxemini istəyirsə, diqqətli olmalıyıq. Feilin təhlil sxeminə uyğun olaraq, yəni sözü təhlil etməliyik. Kirayələnmişdir. Kirayə sözün köküdür. Kirayələ, kirayələnmiş qrammatik, dir qrammatik. Miş, yəni bura qədər. 50-ci sualımızda, yəni 150-ci sualımıza baxırıq. Köklənmişdir. Eyni tipli sözlərdir hər biri. Köklənmişdir. Kök sözün köküdür. Kökülə, kökülən, miş qrammatik, dir isə qrammatik. Zaten bilirsiniz nə birlikdə? Birlikdə yüzdən 150-yə qədər olan sualların təhlilinə baxdıq. Birlikdə.
Uşaqlar, əlbəttə əlaqə var, çünki silindi yazdıqlarınız yerlənəcək. Yel sözün köküdür. Yelin, yeləcək niyə yaranır? Yerlənəcək öz-özünə avtomatik bir şey deyil ki, yeldən yaranır da, hava yelindən. Yel, yellə, yeləncək isə leksik şəkilçidirlər də əlavə eləsəniz, olacaq qramatik şəkilçidir. Bəli, demək olar ki, dərsimiz bitdi. Birlikdə sizinlə baxdıq dediyimiz kimi 100-dən 150-yə qədər. Sizə növbəti ev tapşırığınızı verirəm. Məktəbdə olduğu kimi ev tapşırığı. ...150'dən 200'ə qədər. İnşallah sağlıq olsun, bir problem çıxmasa, növbəti canlı yayım zamanı 150'dən 200'ə qədər testlərin izahına baxacaq. Suallarınız nəsə demək istədiyiniz və danışmaq istədiyiniz bir şey varsa qeyd edin. Yoxdursa canlı yekunlaşdıra bilərik. Və səhər yəqin ki, kim ki izləməmişdi, könlümdəki deyə bilərəm. Bir dəqiqə yazın. Könlümdəki. Könlüm sözü, könül sözü yoxdur. Könlüm. Könlü, könlü, könlümdəki leksik. Ədəbiyyat izah etmirsiniz, əcayib. Əziz şagirdim, mənə WhatsApp-da yazırsınız, xahiş edirəm. WhatsApp-a elə şeylər üçün yazmayan, mən nəyi nasib bilirəmsə, nəyə vaxtım çatırsa, onları da izah edəcəm. Yəni ki, sizin yazmağınızla mən nəyisə izah eləməmək olmur da. Yəni, nəyə imkanım çatırsa, nəyə vaxtım. Ədəbiyyat sırf izah tələb edən bir şey yoxdur. Ədəbiyyat nəzəriyyədir də oxursunuz, təhlil edirsiniz. Yəni, mən ona nə deyə bilərəm sizin üçün ki, onu gəlir artıq özünüz oxuyasınız, təhlil edərsiniz. Siz sağ olun uşaqlar, mən təşəkkür edirəm bir saat ərzində dinlədiyiniz üçün. Bugün dərsi kim axıra qədər dinlədi? Yəni, yazsın zəhmət olmasa. Ev tapşırığınızı bildinizdə kimlər gələn dəfəyə bu ev tapşırığını işləyəcək? Deyin görüm. Ev tapşırığına gələn dərsə kim? Bugün kimlər işləmişsə və gələn dəfə kimlər işləyəcəksə, sizin bu zəhmətinizə görə sizə bir 500 dəqiqəl verirəm. Əl yazma ilə, hə, çox sağ olun. Xırda-xırda təbii ki, yazmaq olmur. Riyaziyyatı və s. izah eləmək rahatdır, amma bu dərsləri izah eləmək isə biraz çətin olur. Çünki riyaziyyat belədir ki, rəqəmlərlə işləyir. Siz yatırsınız, yemək yersiniz. Murad, bayaq da soruşdum. Çalışıram ki, hər şeyi zamanında çatdırmağa çalışım. Təbii ki, yoruluram. Sadəcə indi karantinlə bağlı olaraq evdə zamanım var deyə, yəni sizin üçün çalışıram ki, video dərslər, materiallar hazırlayım. Gələn dərsimiz yəqin ki, bir neçə günə olacaq və əziz tələbələr, indi mən Instagram səhifəmi yazacağım burada. Siz dərsdən haçan ki, canlı yayım olacaq, ondan xəbər tutmaq istəyirsinizsə. Çox sağ olun. Yəni, dərsdən xəbər tutmaq istəyirsinizsə, Instagram səhifəmizi mütləq izləyin. Azərbaycan Dili Mərkəzi. Instagramda, yəni belə altdan xət qoyub yazsanız, çıxacaq. Yəni, canlı yayım haçan ki olacaq, onlar haqqında Instagram hesabımda qeyd edirəm. Və həmçinin gün ərzində
Instagram hesabımda suallar da paylaşılır. Onları da izləyə bilərsiniz. Ona görə Instagramı izləyin. Və online ders qruplarımıza qeydiyyat davam edir. Və qoşulmaq üçün 050-355-34-91 nömrəsi ilə, yəni mənlə əlaqə saxlaya bilərsiniz. Onda ders, yəni online derslerimizi de bu nömrə ilə əlaqə saxlayırsınız. Bu səhifədə isə bu nömrəli. Ama tövsiyə etdim. Çox sağ olun. Instagram səhifəmizi isə izləyib canlı yayınlardan, dərslərdən xəbər tuta bilərsiniz. 123 nədir? Başa düşmədim. Günlər barəsində dəqiq deyə bilmirəm. Çünki bəzən vaxtım olur, bəzənsə vaxtım olmur. Yatın sözündəki ın əmr şəklidə. Sual qalmadı axı 127-ci sual, hamısını izah elədim. Sual qaldı uşaqlar arada. Hayır, sen 127-ci sual nə idi ki, hansı söz idi, təhlil eləmədi onu deyin. Ay uşaqlar, mən C deməmişəm axı, ola bilər səhvən. Ona görə də o haqda birinci video var, ikincisi ki, geniş danışmaq istəmirəm o haqda. Hansı sualla bağlı problem varsa, nəsə varsa, bunları qeyd edirəm. Sonraki dərsdə açıqlama verəcəm. Hər, yəni, siz necə, bəzən uşaqlar yazdılar ki, ay çox diqqətsizsiz və sən mən başa düşürəm, bəzən məndə diqqətsizliyi olur, fikrim yayınlar ya, çünki evdə çağıranlar olur və s. Amma, yəni, baxan başa düşür də, yəni, dərsi izah edirsən, baxsın, başa düşsün ki, söhbət nədən gedir də. Növbəti dərsimizin ev tapşırığını qeyd edirəm. Sözü... Yo, məni qətiyyən başa düşməsinlər. Müəllim insan deyə, uşaqlar robot deyil. Yüzdən 150-yə qədər. Uşaqlar, xahiş edirəm. Dərsimiz söz yaradıcılığı bölməsidir. Ona görə kənar mövzulardan suallar olmayacaq. Əlbəttə, kitab yanınızda olsun. Baxın ki, bəlkə mən də insanam da, bəli, ola bilər ki, nəsə gözümdən qaçmış ola bilər. Yəni, daha nə istəyirsiniz? Toplumun suallarını bircə-bircə hamısı izah edib, ağzınıza halı edib qoyuram. Bircə udmaq qalır ki, onu da udmur bəzi uşaqlar. Yəni, illah istəyirlər ki, mən gəlim udum onların yerinə. Belə olmaz axı. Siz özünüz əziyyət çəkməlisiniz. İzah eləməyəcəm Şahin Zeynallı. Bayaqdan dəfələrlə dedim ki, birinci, ikinci sualın söz birləşmələri düşmür. Bir, ikincisi kanalda var. İki, üçüncüsü də ki, bu dərsimiz söz yaradıcılığına həsr olunub. Çox sağ olun. Təşəkkür edirəm uşaqlar. Neçə nəfər var canlıda? 14 nəfər. Bugün çox az adam oldu. Halbuki vaxtında. Şahin Zeynalı, bayaqdan biz başa düşürəm, indi girmirsiniz. Tamam, mən canlını yükləyəcəm, sonra izləyəcəksiniz. Söz yaradıcılığını 100-dən 150-yə qədərini izah elədim. Növbəti dərsə də 150-dən 200-ə qədərini verdim, düzdür. 200-ə qədər, bu ev tapşırığımızdır. Və bayaqdan siz yazırsınız, mən də deyirəm ki, birincisi kanalda var, ikincisi də düşməyən mövzuları daha mən niyə izah edim ki? Bəzən mən özüm də təəccüblənirəm, həqiqətən ki, necə olur mən əsəbləşməm, sadəcə boş verirəm, yəni əsəbləşməmənin səbəbi budur. Yəni, insan müəllimi robot olaraq görürsünüz mü deyim, necə görürsünüz, bilmirəm yəni. Amma təqsitlərindir.
Mən istəyirəm ki, uşaqlar sayımız artsın. Çünki əsəbləşmirsən, sözsə daha qorxu yoxdur. Çox sağ ol, Arzu. Vallahi mən bayaqdan deyirəm, heç mənə çox sağ ol demirsiniz. Sırf sizin üçün maraqlı olsun deyənə lövhədə yükləmişəm telefona ki, qoy uşaqlarla daha kreativ olsun. Bir də əziz tələbələr, bayaq dediyim kimi Instagram kanalımı yazıram. Instagram kanalını izləyəcəksiniz və sizinlə birlikdə yarışma təşkil edəcəm Azərbaycan dilindən. Düzdür, bu karantin vəziyyəti ilə bağlı təəssüf ki, heç bir hədiyə verə bilməyəcəm. Amma maraqlıdırsa, təmənnasız öz biliyinizi yoxlamaq üçün qoşulmaq istəyirsinizsə, Azərbaycan Dili Mərkəzi yəni səhifəsini izləyin. Yarışma təşkil edək sizlə və biliklərinizi yoxlayaq. Ən azından daha maraqlı olar. Və dərslərə qoşulmaq üçün Instagramda olmayacaq uşaqlar. Sadəcə bu səhifəni, Instagram səhifəmizi izləyin ki, yarışma olsa tarixi və vaxtı burada elan ediləcək. Nömrəli 355 34 91 və əlaqə nömrəsi onlayn dərslərinizə qoşulmaq üçün. Yarışma YouTube-da olacaq uşaqlar. Sadəcə hələ necə təşkil ediləcək suallar və s. onu qərarlaşdırmamışam. Çox sağ ol Şahin Zeynalı. Mən də qoş. İnşallah uşaqlar. Suallarınız yoxdursa yekunlaşdıraq. Yoruldum artıq. Instagram səhifəmizi izləyin ki, yarışmanın zamanı haqqında məlumatınız olsun. Səhifəmizi izləyin və dərslərə qoşulmaq üçünsə bu nömrəyə də əlaqə saxlaya bilərsiniz uşaqlar, tələbələr. Yaxşı, gecəniz xeyrə qalsın, Allah rahatlıq versin. İnşallah növbəti videolarda görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun uşaqlar, yarışmamızı səbirsizliklə gözləyin. Hələlik.